Bugün tələbə qəbulu üzrə Dövlət Komissiyasında Azərbaycan Milli Mətbuatının 140 ili münasibətlə jurnalistlər mükafatlandırılıb. Tədbirə giriş sözlü açan qurumun rəhbəri Məlikə Abbaszadə bildirib ki, tələbə qəbulu üzrə Dövlət Komissiyası 2015-2016-cı tədris ili üçün qəbul kampaniyasını başa çatdırıb. Bildirilib ki, bu il keçirilən müxtəlif təyinatlı imtihanlarda ümumilikdə 600 mindən artıq insan iştirak edib. Artıq yeni ilin hazırlıq mərhələsinə başlanılıb. Komissiyanın son 6 ay ərzində vətəndaşlara təqdim etdiyi elektron xidmətlər istifadəçi sayına görə birinci yerdə olub. Daha sonra tələbə qəbulu üzrə Dövlət Komissiyası tərəfindən kütləvi informasiya vasitələrinin nümayəndələri arasında elan edilən müsabiqənin qalibləri mükafatlandırılıb. Qeyd edək ki, iki nominasiya üzrə aparılan müsabiqə 2015-2016-cı tədris ili üçün ali və orta ixtisas təhsili müəssisələrinə keçirilən qəbul imtahanlarına aid ən yaxşı məqalə üzrə olub. Cabir Məmmədov, İntizarə Məmmədova, Orxan Elxanlı, Səs TV.